Qızılca xəstəliyinə yoluxan hamilələr vaxtında həkimə müraciət etməli, fəsaddarın olub-olmaması izlənilməlidir. Bunun Səhiyyə Nazirliyinin mütəxəssis eksperti infeksionist Təyyar Eyvazov qızılca ilə bağlı danışarkən deyib, o qeyd edib ki, qızılca əleyhinə peyvənd canlı növ olduğundan ona peyvənd vurulması əks göstərişdir. Təyyar Eyvazov əlavə edib ki, qızılcanın yaratdığı fəsaddar arasında pnevmoniya, tənəffüs yolları infeksiyaları, qulaq ağrısı, limfa düyünlərinin iltihabı, mərkəzi sinir sisteminin zədələnməsi yer alır. Bundan başqa, qızılca orqanizmdə immun sistemini xeyli zəiflədir. Digər bakteriyal infeksiyalarda virusa qoşulsa, antibiotik müalicəsi qaçılmaz olur. 1-ci doz peyvənd 95%, 2-ci doz isə 95%-dən yuxarı qoruyur. Peyvənd nəticəsində qızılcaya yoluxmanın sayında kifayət qədər azalma olub. Odur ki, peyvənd kifayət qədər effektivdir. O xatırladıb ki, Milli təqvim planında 11 infeksiyanın idarə olunması yer alıb. Qızılca peyvəndi də Həmin sıradadır. Valideynlərə çağırış edirəm ki, övladlarınızı vaxtında peyvənd təqviminə uyğun şəkildə vaksinasiyadan keçirib. Ruminiyada qızılca epidemiyası elan edilib. Bu barədə ölkənin səhiyyə nazirliyi məlumat yayıb. Qeyd olunub ki, ölkənin 41 rayonundan 29-unda 2 min yoluxma qeydə alınıb. Nazirlik qızılca ilə bağlı mübarizə üçün uşaqların peyvənd edilməsinə çağırış edib.